Xalq istədiyi namizədə səs verdiyi anda dərhal həmin namizəd həbs edilir. Belarusda bu nümunə var, Qazaxıstanda bu nümunə var. Onlar avtoritar ölkələrdir. Orada 4 dəfə ölkənin prezidenti. Amma bizdə fərq ondadır ki, biz bugün bir şəxsi 4 dəfə, 5 dəfə ona görə seçirik ki, o insanlar proqramlar tutsun, bunun əsasında yeni strategiya müəyyənləşdirsin və vaxt gələcək Mehriban xanım Əliyeva namizədliyini irəli sürəcək. Vaxt gələcək Yeni Azərbaycan partiyasından başqa bir namizəd irəli sürəcək və başqa bir namizəd olanda, yəni Əliyevlər və Paşayevlər ailəsi olmayan başqa namizəd irəli sürəndə o seçkiləri uzacaq. Və Yeni Azərbaycan partiyası bunu çox yaxşı bilir. Ona görə də Əliyevlər və Paşayevlər ailəsinin əsli nəcabətli birisi ki, Şirvanşahlar nəslindəndir Paşayevlər ailəsi. Aydaman Quliyeva nəslindəndir və İlham Əliyev, Heydər Əliyev nəslindəndir və bu baxımdan İlham Əliyevin siyasi təcrübəsi daha çoxdur. Və mən inanmıram ki, 2025-ci ildə seçkilərdə İlham Əliyev udsun. Çünki hər halda müharibə, İkinci Qarabağ müharibəsində qələbə kazandı və bu baxımdan bizdə idarə etmədə demokratiya var. Lakin şəxslərdə bağlamaq imperiya təcrübəsini keçmiş ölkələr üçün şamil deyil. Məsələn, Böyük Britaniya imperiya statusuna sahibdir. Rəsmən imperiyadır. Amma Böyük Britaniya parlament respublikasıdır. Və parlament respublikalarında adətən 2 dəfədən artıq seçilmək mümkün ona görə olmur ki, parlament məhdudiyyət qoyur. Lakin prezident respublikalarında bu məhdudiyyəti təbii ki, aidiyyatı icra edici orqanlar, xüsusilə məhkəmə hakimiyyəti məhdudiyyət qoyur, Mərkəzi Seçki Komissiyası məhdudiyyət qoyur, Konstitusiya buna məhdudiyyət qoyur. Bizdə belə bir Konstitusiya ehtiyac vardı. Çünki niyə? İlham Əliyev seçkiləri udur, seçkilərdə səsləri toplayır və Mərkəzi Seçki Komissiyası təlaşa düşüb və məcburiyyət qarşısında bu qərarı verməyə məcbur olur. Çünki bilir ki, İlham Əliyev yenə də namizədliyini sürsə, seçkilər udacaq və digər namizədlər uduzacaq və hər vəzinə uduzduğunu ört-basdır eləmək üçün müxalifət saxtakarlıq eləyəcək, karusel əməliyyatı keçirəcək və bununla da seçki prosesini pozacaq. Ona görə də Mərkəz Seçki Komissiyası, daha doğrusu Konstitusiya Məhkəməsi belə bir qərar verməyə məcbur oldu. Konstitusiya əlavələr dəyişiklikləri etməyə məcbur oldu. O baxımdan çalışın idarə etmə sistemini Konstitusiya əsasında anlamaya çalışın və Konstitusiya ana qanundur və bunu pozmaq cinayətə bərabər bir şeydir. Ona görə də ölkədə demokratik proses yalnız idarə etmə sistemində ola bilər. Məsələn, icra başçısının qəbuluna düşə bilmirsən. Nazirin qəbuluna düşə bilmirsən. Niyə düşə bilmirsən? Çünki özü müstəqildir. Sənin qarşısında aslığı yoxdur. Öhdəçiliyi yoxdur. O yalnız prezident qarşısında öhdəçiliyi var. Prezident sabah deyəcək ki, get vətəndaşla görüşəcək. Sabah deyəcək ki, quruculuq işləri apar, quruculuq işləri aparacaq. Sabah deyəcək ki, neft kontraktları ilə bağlı, infrastruktur layihələri ilə bağlı xarici sərmayəni dəvət elə, xarici sərmayəni dəvət edəcək. Yəni, prezidentin səlahiyyətləri tamam fərqlidir. Prezident iqtisadi siyasi siyasət aparır, siyasi islahatlar aparır. Yəni, prezidentin səlahiyyətləri çox genişdir. İcra başçısının və nazirin səlahiyyətləri çox dar olduğu üçün, heç konstitusiyada da öz əksini tapmadığı üçün, problemlər yaranır. Bu da nədən qaynaqlıdır? Çünki prezident qarşısında öhdəliyi var. Yəni, əgər hər hansı bir narazı vətəndaşla görüşsə, hər hansı bir icra başçısı, hər hansı bir nazir, dərhal ona problem yaranacaq. Vəzifədən azad olunma ehtimalı ola bilər, vəzifədən gedə bilər, vəzifədən azad oluna bilər. Yəni, icra başçısı bunu çox gözə bilir, nazir çox gözə bilir. Ona görə də bu problemlə qarşılaşmamaq üçün
o həmin narazı vətəndaşla görüşməyə özünə uyğun görmür. Və ona görə də biz bu məntiqi anlamaqla çalışmalıyıq və məntiqi bilməliyik ki, icra başçısı dar çərçivədə səlahiyyətləri var. Ona görə də o hər hansı şəkildə sizin probleminizi həll edə bilməz və yaxud da hansısa bir nazir həll edə bilməz. Yalnız prezident bu məsələni həll edə bilər. Prezident nəyin əsasında həll edə bilər? Təşkilatlanmış, strukturlaşmış vətəndaş cəmiyyətinin hesabına prosesi idarə edə bilər. Məsələn, prezidentin yanında hansısa institutlar var. O institutlarda təmsilçilik hüququ varsa, təkliflə çıxış eləyən bir institutlaşmış forma varsa, prezident bu işləri çox asanlıqla görə bilər. Ona görə də mütləq institutlaşmaq lazımdır. Mütləq marifləndirmək lazımdır cəmiyyəti və ona görə də ayrı-ayrı hallarda insanların təfəkkürünü, insanların məqsədlərini bilmək lazımdır. Mən hesab eləm ki, mitinglərin bir məqsəd olmalıdır. Problemlərin həlli. Əgər o mitinglərin nəticəsində problemlər həll olunmursa, şəhid ailələri və qazilərin problemi həll olunmursa, mitingə keçirməyə ehtiyac yoxdur. Nə ehtiyac var? 5 dəfə, 10 dəfə miting keçirmişsiniz. Nəticəsi nə olub? Həll olunub mu? Ona görə də çalışın məntiqli və uğura yönəlik fəaliyyət göstərir. Məsələn, kitab yazmaq olar, kitab təbliğ eləmək olar, təlimlər keçirmək olar, seminarlar keçirmək olar. Ən azı bir komanda, strukturlaşmış bir forma yarada bilərsiniz. Demokratiya da elə budur. Demokratiya dialoqlarla, diskussiyalarla, müəyyən dərəcədə vətəndaş cəmiyyətinin dövlət arasında ünsiyyəti yaratmaqla olur. Mən mitingləri keçirən insanlarda bir strukturlaşmış, təşkilatlanmış bir kollektiv görmürəm. Səpələnmiş halda hərəsi bir avaz çalır. Biri deyir, mənim qazım gəlmir. Biri deyir, mənim şəhid qan pulu verilmir. Hərəsinin fərqli-fərqli problemləri var. Siz diqqət eləsiniz, fərqli problemləri var. Bunlar heç bir halda Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi inandıra bilməz ki, mənim problemim həll olunacaq. İnanmıram həll olunsun. Ora çıxış eləyən, orada iştirak eləyən insanları əminliklə deyirəm ki, onlar ümumiyyətlə problemlər həll edə bilməz. Problemlər həll oluna bilməz. Problemlərin həlli strukturlaşmış, institutlaşmış formada baş verməlidir. Ona görə də mitinglərin keçirilməsinin heç bir perspektivi görmürəm. Bəlkə də əvvəllər sosial problemlərin, daha doğrusu Azərbaycan dövlətinin sosial problemlərin çox olduğu vaxt, 90-cı illərdə La Cəfəriyyət Fondunun mövcud olduğu vaxt mitinglər keçirmək bəlkə də arzu olunan və nəticə göstərən bir hadisədir. Amma qiymət artımı ilə bağlı, benzinin qiymətinin və yaxud da ətin və ya digər xidmətlərin qiymətinin artırılması ilə bağlı mitinglərin heç bir nəticəsi olmayacaq. Orada iştirak edənlər ictimaiyyə sayışı pozduqlarına görə həbs olunacaqlar və ayrı-ayrı polis şöbələrinə çağırılacaqlar və problem həllini tapmayacaq. Ona görə məsləhət görmürəm mitinglər keçirəsiz. Miting seçkilər zamanı ola bilər, seçkilər prosesi gedən zaman olmalıdır və yaxud da institutlaşmış vətəndaş cəmiyyətləri eləməlidir bu mitingləri, peşəkarlar etməlidir bu mitingləri, ayrı-ayrı sıravi institutlaşmamış kütlələr eləməməlidir. Yəni, bu düzgün deyil. Kütlələrin, savadsız təbəqənin miting keçirməsini düzgün saymıram. Sərbəst toplaşma azadlığı ona görə vətəndaş üçün vacibdir ki, o problemləri həll edə bilsin. Və hansı nazirliyin çatışmazlıqlarını, nöqsanlarını qeyd eləsin. Amma biz görürük, nəyin şahid oluruq? Bugün nazirliyin funksiyalarını tənqid eləmirlər. Məsələn, demirlər ki, nazir niyə prezidentin qarşısında prezidentin qarşısında məsuliyyətli olmalıdır? Axı o mütləq şəkildə parlament qarşısında məsuliyyətli olmalıdır. Parlament qarşısında hesabat verməlidir. Bunu deyən yoxdur. Hansısa nazirin şəxsi ailəsinə məxsus villaları, şəxsi ailəsinə məxsus mülkiyyətləri ilə bağlı bizə aidiyyəti olmayan, bizə dəxli olmayan informasiyaları bizə ötürür və gərəksiz informasiyalar bolluğu yaradır. Və nazirliyin vəzifəsi o qədər dardır və o qədər hüquqları məhduddur ki,
onun hər hansı bir vətəndaşı problemini həll edilməsi mümkün deyil. Real olaraq mümkün deyil. Deyək ki, o ailəsini dolandırmaq üçün, ailəsini saxlamaq üçün, ona müəyyən dərəcədə xüsusi mülkiyyət lazımdır, hansısa bir şəkildə şəxsi mülkiyyəti lazımdır, o şəxsi mülkiyyət sənə mi verməlidir? O mülkiyyəti səninlə mi paylaşmalıdır? İqtisadi mənada deyirəm, siyasi mənada demirəm, siyasi hüquq mənada hüquqlarınız bərabərdir. Qanun qarşısında bərabərsiniz. Cinayət törətmişsinizsə cəzalanmalısınız. Amma istənilən halda hesab eləyəm ki, cəmiyyətimiz maariflənməyib bu barədə. Beləz dostlar, hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun.